Xəstəsiniz həkim səndə olsun. Əllərinizdə keylik, uyuşma, biləkdən qola doğru ani və kəskin ağrılar hiss edirsinizsə, vaxt itirmədən həkimə müraciət edin. Zamanında müalicə olunmayan bu kimi problemlər vaxt keçdikcə sizi daha ağır xəstəliklər və fəsadlarla üz-üzə qoya bilər. Az sonra neyrocərrah Əli Osman Qədimbəyli sinir sıxılmaları və tunel sindromlarından danışacaq. Efirimiz hal-hazırda canlı yayımlanır. Bir daha nəzərinizə çatdırım. 012-497-46-25 əlaqə saxlamaq istəyənlər varsa, Milano Hospitalının neyrocərrah həkimi Əli Osman Qədimbəli studiyamızın həkim qonağıdır. Əli Osman doktor, xoş gördük sizi. Xoş gəlmişsiniz studiyamıza. Necəsiniz? Sağ olun, biz yaxşı, istər yaxşı olasınız. Təşəkkür edirəm. Təklifimizi qəbul edirsiniz. Hər həftə buradasınız. Minnətdaram. İsti yay aylarına baxmayaraq yenə də maarifləndirici verilişdə iştirak edən hər bir həkimə sizin simanızda xüsusi təşəkkürümü bildirmək istəyirəm. Və yenə də periferik sinirlərin sıxılması, ümumiyyətlə karpal tunel sindromu, çünki biz bilirik ki, spontan yaranan ağrılarımız var. İstər gecə saatlarında, istər gündüz saatlarında və ya hər hansısa bir hərəkət pozğunluğu, amma hərəkət pozğunluğundan sonra da hər hansısa bir uyuşmanın ortaya çıxması yenə də bir problemin var olduğundan xəbər verir. Biz bütün bu ağrıları, simptomatik əlamətləri sıralamış olsaq, hansı xəstəlikdən xəbər verir? Aydındır, çox doğru vurğulursunuz. Ümumiyyətlə insan orqanizmi, sinir sistemi biz əsasən iki hissəyə bölürük. Mərkəzi sinir sistemi və periferik sinir sistemi. Mərkəzi sinir sistemi deyilimiz nəyə nəzər tuturuq? Yəni, bu skeletin üstündə göstərsə baş beyin və onurqa beyni. Bunlar mərkəzi sinir sistemidir. Amma buradan çıxan bizim qollarımıza, əllərimizə və əyaqlarımıza gedən sinirləri isə biz periferik, yəni ətrafdakı sinirlər adlandırırıq. Təbii ki, mərkəzi sinir sistemi qədər periferik sinir sistemi xəstəlikləri həddən artıq çoxdur. Amma təəssüflər olsun ki, bunun diaqnostikası bir qədər gecikdirilir və yaxud da başqa xəstəliklərlə qarışıq salına bilinir. Ona görə də bugün çalışacaq ki, periferik sinir sisteminin nə qədər toxunmadığımız bir çox yeni növlərini toxunmaq. Yeni nə mənada? Yəni, bu veriliş üçün yeni olan, amma təbii ki, insanlar arasında yayğın olar. Birinci növbədə çalışacağım ki, aşağı ətraflarda olan periferik sinir sisteminin xəstəliklərinə toxunaq. Ən çox rast gəlinən periferik sinir sisteminin xəstəliklərindən biri nədir ibarətdir? Bud sinirinin çanaqdan çıxaraq buda getməsi nəticəsində sinirin sıxılması baş verir ki, həmin sinirin sıxılması nəticəsində bu və yaxud digə dərəcədə şikayətlər meydana gəlir ki, buna aid bizim bir şəkilimiz vardır. Bunu zəhmət olmasa ekranda göstərsinlər. Həmin şəkil üzərində mən qısaca toxunub izah eləməyə çalışacağım. Demək, ekranda fikir versə, bunu biz meralgiya parestetik adlandırır və yaxud da başqa adla bud sinirin dəri şaxəsinin sıxılması. Ekranın sol tərəfində fikir versək, görəcəyik ki, çanaqdan çıxaraqdan ayağa gedən sinir çanaqda qasıq bağının altında sıxılır. Bu zaman nə baş verəcəkdir? İkinci şəkildə fikir versə, soldan sağa doğru göyrəkdə göstərilmişdir. İnsanın budunun bayır və ön səthində olan keyilik və uyuşma şikayəti olacaqdır. Biz xəstənin üzərində xətlə işarələmişik, görürük ki, üçüncü şəkildə yalnız və yalnız budun yan səthində olan ağrı və uyuşmalar bu xəstəni narahat edir. Bunu hər tərəfə toxunacaq və bu onu niyə işarə edirsiniz ki, doktor? Sırf lokal olaraq xəstələrin diqqətini çatdırmaq üçün ki, yəni bu uyuşmalar başqa uyuşmalara seçilir. Yəni xəstə gəlir, nədən şikayət edir? Bu xəstənin bel ağrısı yoxdur, ayaq ağrısı yoxdur. Yalnız və yalnız nə var? Xəstə gəlir ki, doktor, budumun yan səthində kişilərin təbirincə, yəni sanki cibimin altında, əlimi cibimə sala bilmirəm, cibimə toxunduğum anda həmin dərimdə yandırma olur, göynətmə olur, yəni əlimi dərimi toxundura bilmirəm. Bu çox önəmli bir şikayətdir. Və bu xəstələr əksər hallarda bellərini tomoqraf elətdirdikləri halda beldə hər hansı bir şey tapıla bilinmir və xəstələr uzun müddət bu şikayətlə gəzmək məcburiyyətinə qalırlar. İndi birinci növbədə bu kimlərdə çox rast gəlinir və niyə rast gəlinir? Birinci növbədə kəkisi çox olan insanlarda pi toxuma səthindən artıq çox olduğuna görə çanağa doğru təzyiq edir. Təzyiq etdiyinə görə nə baş verir? Çanağın önündən ayağımıza doğru gedən həmin ki periferik sinir sıxılmağa başlayır. Bu sıxıldığına görə nə baş verir? Təbii ki, həmin sinirin sıxıldığı ərazidə artıq xəstədə ağrılar, uyuşmalar, kirişmə, yandırmalar olur. Xəstə həddindən artıq o qədər həssas olur ki, yəni düşünün, xəstənin ayağı bir stola dəyəsə, bir divara da kimsə toxunsa, qışqıraraq da ayrılmağa çalışacaq, mənim ayağıma toxunma. Ayağım yandırır, göynədir, həddindən artıq həssasdır. Başqa kimlərdə rast gələ bilir bu?
peşə sahiblərində, məsələn, polislərdə, əsgərlərdə həddən artıq sıx kəmər bağlayan insanlarda kəmər çanağı çox sıxarsa əgər, həmin insanlar da rast gəlir. Üçüncü, bu veriliş vasitə profilaktik olaraq qeyd etmək lazımdır ki, bəzi xanımlar və yaxud da gənc insanlar belə deyək, bəzi sıx şalvarlar istifadə edə bilərlər ki, həmin şalvarların həddən artıq sıxılması nəticəsində xəstələrdə bu kimi şikayətlər meydana gəlir. Xəstələr necə vurğulayır? Mən sıx bir şalvar geyinərsən, cins bir şalvar geyinərkən, doktor, ayağımda uyuşmalar, keyləşmələr yaranır. Bu, həmin xəstəliyin əlamətlərinin biri ola bilər. Dördüncü, ən çox rast gəlinən xəstəliklərdən, yəni dördüncü hansı hallarda rast gəlinir? Qarın boşluğundan hər hansı bir əməliyyat keçirən insanlar, məsələn, qasıq yırtığı keçirən, apendisit olan, öz kisəsi əməliyyat olunan və ya da ginekoloji əməliyyat olunan xəstələrdə əməliyyatda müəyyən bir dövr sonra bu xəstələrin ayaqlarında yandırmalar, keyləşmələr, uyuşmalar ola bilir. Bu nəyi göstərir? Əməliyyat arasında olan çapıq toxuması, but sinirinin şaxəsini sıxdığına görə bu hallar müşahidə oluna bilinir yəni. Ona görə də bu tipli xəstələrə biz nə tövsiyə edirik? Çəkinin azaldılması, sıx şalvarlardan uzaq olunması və bir qədər beli şikayət onlar üçün erkən bir müddətdə həkimə müraciət etmək lazımdır. Bizim Milano Hospitalda bu tipli xəstələrə əgər erkən bir müddətdə müraciət edənlərsə, bunlara uyğun xüsusi müalicə taktikaları vardır ki, həmin nahiyədə sinir sıxılması nahiyəsində inyeksiyalar olunur. Xüsusi lazer terapiyalar vasitəsilə həminki sinir sərbəst təşkil edilə biləcək. Xəstə bundan 3 il, 5 il, 10 il ərzində yandırması, göynətməsi olan xəstələr bu vasitə ilə qısa müddət ərzində bu ağrılarına azad oluna bilirlər. Doktor, çıxışınızın əvvəlində dediniz ki, periferik sinir sıxılması bir çox xəstəliklərlə qarışdırılır. Bəli. Aydın məsələdir, niyə qarışdırılır? Çünki dəqiq diaqnoz qoyulmur. Diaqnostika vacibdir. Amma sualım nədən ibarətdir? Başqa xəstəliklərin nəticəsi olaraq bu dediyiniz uyuşma və s. ağrı ola bilərmi? Biraz da tərsini düşünmüş olsa. Bəli, ola bilər. Ona görə mən biraz uyğun vurğuladım. Məsələn, tutalım ki, bir xəstədə, tutalım ki, öz kisəsində olan bir daş, qarın boşluğundan bir şiş xəstəlikləri, uşaqlıqda olan böyük bir fibromadır, yumurtalığın kistası belə bu halları verə bilir. Ona görə bizə xəstə gələrkən ki, mənim budumun baldırma yansıtına uyuşma keyliyi vardırsa, biz bunu yaradan səbəbi araşdırırıq. Zaten keylik bir nəticədir. Bəli. Bunu törədən səbəb təbii ki, doğru vurucu araşdırırıq. Çünki karpal tunel sindromundan biraz sonra danışacaqsınız. Keçən verişdə biz çox danışmışıq o xəstəlikdə. Doğru, bəli. Və sizi də çox sevə-sevə dinləyirik. O xəstəliklərdə siz vurğulamışsınız ki, şəkərli diabeti varsa, tiroid xəstəliyi varsa, bəli, bu kimi problemləri yaşayan insanların özündə belə karpal tunel sindromu ola bilər. Yəni ev işi görmək və ya hər hansı bir kompüter işi biləyi toxunduraraq nəsə təzyiq göstərmək vacib deyil. Bəli. Xəstəliklər nəticəsində də o ola bilər. Ona görə dedim ki, var doğru, mı periferik? İndi burada ikinci bir şey qeyd edəcək, doğru vurursa, nə ilə qarışdırılabilir? Eyni zamanda belimizdə olan üçüncü, dördüncü fəqərası disk qırtığındakı sinir belə, o da gəlir, budun önü ilə keçir. Bu da uyuşma verə bilir. Ona görə budun baldırının yan səthində olan uyuşmalar əksər hallarda hər kəsin beyninə gəlir ki, bu gələn kimi birinci onurğa araşdırılır. Onurğada bir şey tapılır və yaxud da tapılmır, bu yönlü müalicə edəcək, amma xəstənin baldırında, budunda uyuşma qalırsa, hər zaman ikinci plan ağla gəlmək ki, burada atlayan xəstəliklər ola bilir və belə xəstələr həddindən artıq çoxdur. Düşünün, bel qırcəsində əməliyyat olunur, uyuşması keçmir, getmir, araşdırıq, atlayan çanaqda şiş çıxa bilir. Başqa xəstəliklər çıxa bilir. İkinci ən böyük periferik sinir xəstəliklərindən biri nədir? Buna da toxunmamışıq. İncik sinirinin sıxılmasıdır ki, biz buna peroneal sinir deyirik, incik siniri. İncik sinirində özünə məxsus funksiyası nədən ibarətdir? Deməli, but siniri haqqında toxunduq. İncik siniri isə dizimizin yan səthində, incik sümüyünün yanında bunun sıxılmasıdır. Buna aid bizim bir şəklimiz vardır. O şəkildə zəhmət olmasa göstərsinlər ekranda. Ekranın sol tərəfinə fikir versək, görəcəyik ki, sol tərəfdə diz oynağı göstərilmişdir. Və həmin diz oynağın yanında sarı rəngli sinir göstərilir. Bu sinirin adı nədir? Common peroneal nerve deyir, yəni ümumi incik siniri. Bu sinirin önünüzə məxsus xüsus nədir ki, bu dərə altından rahat bir şəkildə insana toxunması nəticəsində bu sinir zədələnə bilər. Və bu sinirin, belə deyək, əhatə etdiyi sahə nədən ibarətdir? Bu, yalnız və yalnız baldırın yan səthini innervasiyadır. Bu şəkildə bir də qayıtsaq zəhmət olmasa, baldırın, baxın, sağ tərəfdə şəkildə nə göstərir? Baldırın yan səthi və pəncənin üstünü təmin edir. Ancaq dizdən yuxarı bu xəstə heç bir şikayət olmayacaqdır. Bu xəstələrdə də təbii ki, ən çox kimlərdə bu incik siniri, belə deyək, tuzaqlana bilir, yəni təliyə düşə bilir, yəni sıxıla bilir. Birinci növdə futbolla məşğul olan insanlar, bunlar dəfələrlə yıxılmaya məruz qaldıqlarına görə nə baş verir? Dizin yan səthi travmaları, zamanla xırda bir travmaları və yaxud da sıx corab geyinən insanlar, sıx ayaqqabı geyinən insanlarda, həddindən artıq arıq olan insanlar və həddindən artıq kök olan insanlar. Bir sual verəcəksiniz, nəyə görə arıqda və kökdə? Başdan cavabını verək. Deməli, arıq olan insanlarda ona görə ki, təbii ki, bu insanlarda dəraltı pi toxuması az olduğuna görə, bunlar daimi olaraq travmaya məruz qaldığında sinir zədələnir.
Kökün olan insanlarda nəyə görə məruzdur? Təbii ki, çəki çoxluğu var. Diz oynağında artroz olur. Diz oynağında zədələnmələr olduğuna görə bu da incik sinirini zədələyə bilir. Və ona görə də bu tipli xəstələrdə nə baş verəcəkdir? İncik sinirin getdiyi ərazi boyunca, yəni baldırın yan səthində uyuşma, keyləşmə, yandırma, xəstə daim edicə doktor baldırımda qarışqa gəzir və yaxud da baldırımda həşərat var və yaxud da baldırım üşüyür və yaxud da yandırır. Bu xəstələr hər zaman məcbur qalır ki, dizinə qayadər uzun corab geyinsinəcək, ayaqdakı uyuşmanı götürsün. Amma bir qrup xəstə isə düşünün, ayağını corab verəcəyini bilmir. Nəyə görə? Çünki corab geyindiyi anda dəyərsinə toxunanda bu xəstənin ayağı yandırır, göynədir, yəni bir növbəyə əti ürpəşir, yəni ətinə toxundurmamağa çalışır. Doktor, siz orada deyirsiniz, toxunuram. Orada neyirsiniz? Hansısa ballarla əzələnin gücünü dəyərləndirib hissiyata, yəni müdafiə hissiyatımız da var axı bizim ilə. Hər bir şey xəstəlik deyib durmuyor. Yəni, insan özü fərqinə varmadan da hər hansısa bir təzyiqdən iynə batsa belə müdafiə, yəni o verilən ağrı, bəli, o reaksiyanı verir. Yəni, siz deyirsiniz, toxunuram, hiss edeyim, görüm orada hissiyat varmı, yoxmu? Yəni, burada dəyərləndirirsiniz o ballarda. Burada təbii ki, biz nevroloji olaraq dəyərləndiririk. Hər zaman birinci növbədə sağlam ayaqla xəstə ayaq dəyərləndirilir, bütün ayaq dəyərləndirilir və hissiyatın hansında pozulması var. Məsələn, biraz öncə dedim ki, məsələn, bir çox xəstə ola bilər ki, ayağını soyuq hiss edə bilər. Biri hiss edir, isti hiss edə bilər. Biz bunu təbii ki, dəyərləndiririk, test edirik. Amma bunu hər həkim etməz, doktor. Mən niyə bunun incəliyini vurğulamağınızı istəyirəm? Neyrocərrah olduğunuza görə, mikrocərrahi manipulyasiyaları elədiyinizə görə, hər halda o incəliklərinə qədər yoxlayırsınız ki, hansı... Bax, ümumiyyətcə, mən bir şey deyim, doğru olunuz. Məsələn, topoqrafik anatomiya var. Topoqrafik anatomiya nədir? Məsələn, bir döyüşə gedərsən, hər zaman hərbçilər neyilir? Bir topoqrafik ərazini cızırlar ki, mən nə edəcəm? Plan qururlar. Bir xəstə də bizim üçün topoqrafik olaraq dəyərləndirmə önəmlidir. Nəyə görə? Məsələn, baldırın yan səthində olan uyuşma bir çox xəstəliklərdə ola bilər. Məsələn, beldə qırıca da ola bilər, dar kanalda ola bilər, çanaqdakı şiş xəstəliyində ola bilər, periferik sinirdə ola bilər. Yəni, biz bunların hamısını təbii ki, dəyərləndiririk, inkar və yaxud da təsdiq edərək yolumuzu bəlli edirik. Yəni, bunun üçün də sadə bir şey, yəni hər bir nevropatologa, neyrocərrah çəkinin üstündə bir iynə var. Bu iynə nahaq yerə qoyulmayıb ki, yəni dəyərləndirmək üçün qoyulub. Yəni, biz bir iynəni vuraraqdan xəstənin xəstəliyini harada olduğu haqqında fikir yürüdürük. Sonra bunu təsdiqləyək, inkarlamaq üçün instrumental müayinəyə göndəririk. Bu da təbii ki, bizim fikrimizi təsdiqləyək, inkar edəcəkdir. Buna aid bizim bir şəklimiz var, o da göstərilsin. Ümumi incik sinir sıxılması nəticəsində baş verəcəkdir. Ekranın solunda baxsaq, bir insan şəkli göstərmiş ki, insanın ayağında, dizdən aşağı, baldırında, pəncəsinin üstündə və xəstənin birinci, ikinci, üçüncü, dördüncü barmağında olan uyuşmalar, keyləşmələr vardır və ağrı vardır. Bu xəstə uzun müddət gecikdirən nə baş verir? Ortadakı şəkildə baxsa, xəstə gəzərkən bir ayağını qaldıra bilir isə, o bir ayağını qaldıra bilmir. Yəni, burada foot drop var, pəncə sallanması var. Sağdakı üçüncü şəkildə fikir versək, nə görəcəyik? Bu xəstə gəzərkən sol ayağını rahat işlədir, sağdakı ayağını isə gəzərkən pəncəsini qaldıra bilmir. Pəncəsinin yeri ilə sürtləməyə başlayır yəni. Və bu isə, təbii ki, ən çox rast gəlinən incik sinirin zədələnməsinin fəsadlarından birindən ibarətdir. Ona görə də bu tipi şikayət olan xəstələr vaxtında, zamanında əgər həkimə müraciət edərlərsə, bu səbəb araşdırılarsa aradan qaldırılacaqdır. Buna aid bizim bir videomuz vardır. İnşallah uyğun olsun videonu göstərərlər ki, həmin xəstədə də ayaqda uyuşma, keyləşmə vardır ki, və bu keyləşmə nəticəsində xəstənin diaqnoz qoyularaqdan ona uyğun bir şəkildə müalicələr aparılmış olacaqdır. İzləyək videonu. Şikayətim sağ ayağımdandır. Uzun müddətdə ağrıyır. 4 aya yaxındır ki, ağrı müalicə götürmüşəm, ağrı kəsicilərdən istifadə eləmişəm, fizioterapiyaya getmişəm, ancaq buna baxmayaraq ağrılar kəsmir. Ağrı elə bil ki, sağ nahiyyədədir, sağ çanaq nahiyyəsində. Çanaq sümüyünün arxa tərəfindən baş aşağı verir, sonra sağ yanıma verir. Yan nahiyyəsinə, otura, böyrünə, çökək hissəyə, bir də alt hissədən, oturaq yerinə. Bu da baldıra düşür, çöl tərəfdən, elə bir ki, belə. Sonra verir topuğa. Tərs sizə deyim, diş ağrısı, şiddətli diş ağrısı kimi, şiddətli doğuş ağrısı kimi. Ağrı sakitləşəndə göynədici ağrı verir. Göynədici və getdikcə elə bir ki, ayağım keyləşir. Keyləşir, ayağımın hissiyatı itir. Azərbaycan xanım, deməli sizin belinizdə 4-cü bel fəqərəsi ilə 5-ci bel fəqərəsində disk qırtığı var. Bu disk qırtığı sürüşərəkdən sizin ayağınıza gedən siniri sıxır. Biz burada göstərsək, sizə açıq aydın bir şəkildə görünəcək.
Əlinizdə müəllimə, baxın, 4-cü bel fəqərəsində, 5-ci fəqərəsində qırda sürüşüb çıxaraqdan, qırmızı rəngdə gördüyümüz. Sizin sağ ayağınızı yenə siniri sıxır. Normalda sinirlər olmalıdır, sərbəst bir şəkildə sıxılmamalıdır. Sizdə 4-cü fəqərəsində, 5-ci fəqərəsində yırtıq çıxaraqdan siniri sıxdığına görə orada sinirin quruması gedir. Ona görə də sizin ayağınızda, sağ ayağınızda pəncədə zəiflik var. Görürsünüzmü, pəncə saxlanılmır. Ayaqda quruma var, zəifliyə əlaməti var və ayaqdakı ağrı da bununla əlaqədərdir. Siz mütləq bir şəkildə əməliyyat olunmalısınız. Əməliyyat haradasa 10-15 dəqiqəlik və əməliyyatda mikrocərrahi vasitəsilə olunur. Balaca dəlikdən girilib çıxarılacaq. Əməliyyatdan sonra da 6 saat sonra inşallah durub gəzəcəksiniz, evinizə getmiş olacaqsınız. Deyirsiniz ki, ayaq quruyur da. İstər-istəməz, indi məcburam da əməliyyatı yolunu seçməliyəm. Eyni zamanda mən əməliyyat elətdirməsəm də o məhv olur da ayaq. Ona görə də əməliyyat lazımdır. Əməliyyatdan qorxmağa dəyməz müəllimə, ağlamağa da dəyilir, qətiyyən. Əməliyyat mikrocərrahiyyədir. Əməliyyatdan sonra sənin əlillik və şikəstlik olmaz. Allahın izni ilə zamanında, vaxtında olunsan, inşallah düzələcəksən, durub gəzəcəksən yəni. Qətiyyən üzülməyə dəymir. Ağlamaq yox, inşallah ki, güləcəksiniz. Yaxşı mı? Allah qorusun. İnşallah. Yaxşı hiss edirəm. Bilsəydim, əməliyyatdan qorxmaz idim. Əməliyyatdan qorxmaq lazım deyil. Ağrım yoxdur, yaxşıyam. Nə gözəl. Təşəkkür edirəm. Allah canınızı sağ eləsin. Allah əlinizə bəla verməsin. Çoxlu uğurlar sizə arzulayıram. Təşəkkür edirəm. Ona görə qorxurdum əməliyyata girməyə. Deyirdilər ki, əməliyyatdan sonra şikəst olarsan, iflic ola bilərsən. Görürəm ki, heç bir şey yoxdur. Əməliyyatımız tam tamamlanıb, yaxşıdır. Özümü yaxşı hiss edirəm, doktor. Çox sağ olun. Ağrımız var mı, ay müəllimə? Yoxdur, həkim, yoxdur. Gözəl, gəzin, yürüyün. Çox şadam, sevinirəm. Minnətdarım. Minnətdarım həkimimə. Hazırda canlı yayımlanır. 012-497-46-25 studiya məxsus nömrədir. Milano Hospitalın nerocərrah həkimi Əli Osman Qədimbəyli studiyamızın həkim qonağıdır. Doktorla əlaqə saxlamaq istəyənlər varsa Milano Hospitala gördüyü telefon nömrələri ilə əlaqə saxlayıb müraciət edə bilər. Əli Osman doktor, biz dedik ki, ümumiyyətlə sinir sıxışması müxtəlif səbəblərdən ola bilər və xüsusilə də indi qolda olan, əldə olan sinir sıxışmasına, periferik sinir sıxışmasına danışırıqsa, eyni zamanda əmələ gətirən səbəbləri də bir daha xatırladaq ki, insanlar bilsin. Çünki yanlış istiqamət alıb yatanlar var, qol bükücləri, məsəl üçün, bizə rahat gəlir. Amma yuxudan oyanandan sonra dərhal hiss edir ki, orada uyuşma, keyişmə. Amma sualım nədən ibarətdir? Biz deyirik ki, çox hərəkət etmək özü də sinir sıxışması əmələ gətirə bilər. Yox? Orada əzələri olan təzik. Bunlar eyni olur. Zamanda heç hərəkət etməmək, yəni o istiqamətdə bükü pasiflikdir. Biz nə edək o zaman? Necə norma xəstə, Nizami Gəncəmin gözəl bir sözü var ki, varsa da birinci saflığı suda artıq içəndə dərd verir o da. Yəni su içməmək də xəstəlikdir, çox içmək də bu xəstəlikdir. Yəni orta miqdarda, yəni hər bir insan təbii ki, çox ağır idman olmadan normal bir şəkildə idmanını və aktivliyini qorumalıdır.
Məsələn, bir ofis işində istəyən insan səhər 9-da işə gedirlər, 6-da stoldan qalxırlar. Bu da yanlışdır. Və yaxud da ki, ağır işdə məşğul insan var ki, səhər 9-da işə gedir, 6-ya qədər ağır işdə işləyir. Amma yatanda özümüz olmuruq axı, istərsəməz yanaqlara doğru əl çəkilir. İndi təbii ki, yataqda doğru bir şey. Siz məsələn, ən çox şikayətlərimi də toxunacaq. Məsələn, gecə yatarkən əlimizdə olan uyuşmalar, keyləşmələr, bunlar da gələcəkdə ola bilən xəstəliyin əlamətləri. Əgər bir insan gecə yatağında durursa, əli keyləşib, uyuşubsa, bu anormal bir şeydir. Birinci növbədə bizim yatağımız, yastığımız və döşəyimiz ortopedik olmalı. Məsələn, xüsusi ortopedik döşəklər və yastıqlar vardır ki, bunu insan başının altına qoyarkən yatarsa, qolunu hansı vəziyyətdə qoymanla asılı olmayaraq ortopedik olduğuna görə sinirlər sıxılmır. Gecə ən çox hansı sinirlər çıxılır? Məsələn, dirsək siniri, səthə yaxındır, biz qatlayıb yatırıq deyə, doğru yatmırıq deyə başlayır və sıxılaraq da uyuşmalar, keyləşmələr verməyə. Ona görə də ortopedik olması çox önəmlidir və təbii ki, əgər bir ortopedik yataqda belə xəstədə uyuşma, keyləşmə vardırsa, artıq bu zaman doktora görünməkdə fayda vardır. İndi biz ayaqdakı tunel sindromlarından tarzal tunel sindromu var. Buna da qısaca toxunum, yuxarı ətrafları keçir. Buna ait bir şəklimiz vardır bizim. Bu da toxunmadığımız bir sinirdir. Tarzal tunel sindromu. Bu çox az hallarda rast gəlinir. Arxa qamış siniri, tibial sinir dediyimiz sinir buradakı, bu içəri topuğun altından pəncəmizin altına keçir. Bunu anlatana yaradır ki, bu içəri topuğun arxasında gizlənir bu sinir, qorunur. Amma bunun sıxılması nəticəsində nə baş verir? Ekranın solda aşağısında fikir verirsə görəcək ki, xəstənin pəncəsinin altında yalnız topuqdan aşağı, yəni bunun baldırında, budunda heç bir şey olmayacaqdır. Uyuşma, keyləşmə, yandırma, göynətmə, iynə batırma və yaxud da kəskin küt ağrılar olacaqdır ki, bu xəstə gəzərsən, plənkən, qalxarkən, düşənsən, ayağın altında key hiss edir, ağrıdır. Ayaq üstü çox dayana bilmir, uzanmaq məcburiyyətində qalır və gecə vaxtı bunun ayağındakı yandırma və uyuşmalar artacaqdır. Ona görə də bu xəstələr daha çox uzanmaq məcburiyyətində qalırlar, gəzməkdən qaçırlar, imtina edirlər. Bu xəstə nə şikayət edir? Doktor, sanki ayağımı yerə qoyuram, yerlə ayağımın altında başqa bir şey var, pambıq var, yumuşaqdır, hiss etmirəm, yəni qeyri-adidir kimi şikayətlər vardır. Bu da ən çox kimin dairədə olar? Dik taban ayaqqabı geyinən xanımlarımızda çox ola bilir, hündür taban. Yasta ayaqlıq olan insanlarda ola bilir, ayaq burxulmasına meyilli olan insanlarda və ayaqda deməli, topuq oynağında artrozu olan insanlarda bu sinir sıxılmasına daha çox rast gəlinmiş olacaqdır. Ona görə bu xəstələr ortopedik ayaqqabı geyinməlidirlər, hündür taban ayaqqabıdan qaçmalıdırlar və zamanında müalicə almalıdırlar. Kök insanlarda təbii ki, yəni təbii bütün xəstəyin başında zaten köklük dayanır. Siqaretdir və sifişdir işçilikdir. Hər zaman bu şeyi deyirik ki, yəni uzaq olun bundan, bunlar tövsiyə olunmur. Yuxarı ətraflara gələndə isə, burada da tunel sindromları çoxdur. Bu gün də fərqli bir sindroma toxunacağıq, hansısa toxunmamışıq. Tarakal outlet sindromu deyilən bir sindrom vardır ki, buna aid bizim şəklimiz vardır. Birinci növbədə ekranda fikir versək, görəcəyik ki, bizim boynumuzdan çıxan sinirlər döş qəfəsindən keçərək qola doğru gedir. Və təbii ki, döş qəfəsinin özündə olan xəstəliklər də bizim qolumuza gələn sinirləri sıxdığına görə bu və yaxud da digər şikayətlər meydana gələcəkdir. Bundan sonraki şəkildə biz fikir versək, görəcəyik ki, həmin şəkildə tarakal outlet sindromu göstərilmişdir. Yəni, burada nə baş verir? Bizim boynumuzdan çıxan, qolumuza doğru gedən kələf, sinir kələfi, orada olan sinirlər, damarlar sıxıldığına görə xəstənin qolunda nə baş verəcəkdir? Uyuşmalar və yaxud da keyləşmələr olacaqdır. Bu xəstə gecə vaxtı yuxudan oyanır, barmağı uyuşur. Bu xəstə düşünür, darağını daraya bilmir, qolunu qaldıra bilmir. Gecə yuxudan oyandığın müddətində nə baş verir? Barmaqlar uyuşur, cimildəşir, keyləşir və uzun zaman keçəndən sonra bu xəstə düşün öz düyməsini özü düymələyə bilmir. Qələmi ilə yazı yaza bilmir. Gecə səhər kimi əlini ovuşdurmaq məcburiyyətində qalır. Bir neçə ildən sonra bu əl hərəkətini tamamilə itirir. Xəstə bir stəkanını belə qaldırıb çayını, suyunu içə bilmir. Yəni başqasının köməyinə ehtiyac duyur. Ağırlaşır. O qədər. Məsələn, sizin veriliş vasitəsində həddən artıq çox xəstə, biz necə karpal tunelə testə toxunur, bu tipli xəstələr həddən artıq çoxdur və gözdən qaçır. Diaqnostikası maalesef ki, bir qədər kənarda qalır nədənsə. Bu tipli xəstələr çoxdur. Məsələn, bir xəstə var, keçmişim, müsahibi qalmış əməliyyatdan sonra, yəni bu xəstədə sizin veriliş vasitəsindən gəlib, buradakı şikayətlərə əsasən gəlib. Düşünün ki, xəstə 4-5 ildir gecə yata bilmir. Yəni 5 il yuxusuz qalmaq nə deməkdir? Bu özü bir xəstəlik deməkdir. Əlinin uyuşması, ev işinin bir xanımı görə bilməməsi, işini görə bilməsi bu bir bəladır. Buna aid bizim bir müsahibəmiz var. Doktor, bir sual da verim onun cavabını alaq, sonra videonu yayınladaq tamaşaçıların nəzərinə. Biz deyirik uyuşma var. Əlbəttə dediyiniz kimi masaj eləyəcək, ovuşduracaq və s. indi insanlar necə ifadə eləyirsə özünü rahatlayır, amma ağrı axı yayılır. Onun yayılması bizi qorxutsun, yoxsa bunun özü bir rahatlıq? Ağrı normal bir şey deyil ki, onun qalması və yaxud da yayılması qorxutması. Ağrı anormal bir şey. Mesela dediyiniz o ayaqda olan uyuşma, masaj etdiyimiz təqdirdə baxırsan ki, budun iç nahiyələrinə bəli, deməli sinirin sıxılması ciddi. Qolda da həmçinin. Bu hissədə uyuşma varsa, masaj etdiyin təqdirdə baxsan ki, yuxarı. Bəli, o doğru bir şeydir. Təbii ki, bizi qorxutacaq. Doğru bir şeydir. Bəli. Qorxutsun bizi. Qorxutsun bizi, bəli. Buyurun, videonu izləyək o zaman. Bəli.
2-3 il bundan əvvəl əlimin belə parası qupquru qurumuşdu. Yəni ki, əlim elə bil ki, ağac fason olmuşdu. Ağrılarını, gecə yata bilmirdim səhərə kimi, günüz axşama qədər də elə əlim bütün bir günü belə-belə edirdim. İndi sizin sayənizdə çox sağ olmam, sizdən razı olsun. Əməliyyatdan sonra əlim çox yaxşıdır. Bilirsiniz. Çox rahat yatıram, həkim çox sağ olun. Allah sizdən razı olsun. Çox sağ olun. Əli Osman Qədir bəy, həqiqətən də adınıza görə elə əlinizin qüvvəti də var. 2-3 ildir nə özü yatırdı, nə də məni qoyurdu yatıma. Ay əlim qurudu, ay boynum, ay çiynim qurudu. Çox yerlərə aparmışam. Çox yerlərə apardım, iynə dərman, heç xeyir olmadı. Çox sağ olun, Allah razı olsun. Mən çox minnətdaram sizə, həddindən artıq. Təşəkkür edirəm. Sıfır 12 497 46 25 studiyamıza məxsus nömrədir. Milano Hospitalının neurocərrah həkimi Əli Osman Qədimbəyli studiyamızın həkim qonağıdır. Sualı olanlar varsa, konsultasiyalara yazılmaq istəyənlər varsa, dönə-dönə təkrar edirəm, Milano Hospitala müraciət edə bilərsiniz. Buyurun, doktor. Demək ki, bu xanımda da gördüyümüz kimi karpal tünel sindromu vardı. 4 ilə yaxında ya özü yata bilirdi, özü qeyd edəcəm, ya da yoldaşını yatmağa qoyurdu. O qədər dəhşət ağrılar olacaq, xəstə səhər kimi oyanır. Ev xalqında belə də yatmağa qoymur. Buna aid bir şəklimiz var, onu göstərək zəhmət olmasa. Karpal tünel sindromunda median sinir dediyimiz sinir vardır. Bu, biləyin içərisində ələ doğru gedir və həmin vəqtdə sarı rəngdə göstərdiyimiz sinirlə bizim əlimizdəki ilk 3 barmağın və 4-cü barmağın ovuc səthini təmin edir. Bundan sonraki şəkildə fikir versək, görəcəyik ki, həmin sinirin sıxılması nəticəsində sinirin həmin nahiyyədəki təchizatı pozulmuş olur. Xəstədə nə baş verir? Gecə ağrılar olur. Yəni xəstə gecə yuxudan oyanır, əlini sirkələyir, əlini ovxalamaq məcburiyyətinə qalır. Barmaqlarında uyuşmalar keyləşmə, bu uyuşma keyləşmə qola doğru yayılmış olur. Zaman ilərlədikcə isə bu ağrılar yalnız gecə yox, gündüzlərdə olmağa başlayır və getdikcə xəstədə nə baş verir? Bunu əhəmiyyətə almadıqca, fikir vermədikcə əl əzələlərində quruma olur, iflic olur, parez olur, atrofiya olur. Bundan sonrakı şəkildə baxsaq, fikir verək ki, insanın əli kəsilmişdir. Ən nahiyyəsindəki tenar nahiyyə dedim, yəni baş barmağın ovuc səthində, arxa səthində əzələdə atrofiya, əzələ quruması, yəni əzələ kütləsinin azalması baş verir. Yəni xəstə artıq sümükləri hiss olunur və buna görə də nə baş verir? Xəstədə sinirin sıxılması nəticəsində əl hərəkətləri itmiş olacaqdır. Bu tipli xəstələrə erişim müddətdə müraciət edərlərsə, təbii ki, Milano Hospitalda fizioterapiya vasitə aradan götürüləcəkdir. Amma gecişən halda nə baş verir? Ekranda baxsaq görəcəyik ki, sol tərəfdə qırmızı rəngdə sinir göstərmişdir. Əslində, sinir qırmızı olmalı deyil, biz ona oxla da işarə eləmişik orada. Sağ tərəfdə isə göstərilir ki, bağın azad olunması nəticəsində xəstənin siniri sərbəstləşir və bundan sonra xəstə əlində olan ağrılardan, uyuşmalardan və keyləşmələrdən tamamilə azad edilmiş olacaqdır bu xəstələr. Mən təşəkkür etmək istəyirəm, doktor studiyamıza gəldiyinizə görə. Müraciət edən bütün pasiyentlərə də Allahdan şəfa diləyirəm. Sadəcə tək istəyimiz marifləndirici verişləri zaman olduqca, vaxt tapdıqca izləsinlər, mariflənsinlər və zamanında müraciət etsinlər. Çünki zamanında müraciət bir çox ağır fəsadların qarşısını almış olur. Bir daha təşəkkür edirəm.